Salam əziz dostlar, video dərs saytının daimi ziyarətçiləri, xoş gördük sizləri. Bugünkü video dərsimizin mövzusu sayta abunə olmağa həsr olunacaq. İlk növbədə qeyd edim ki, sayta abunə ol widgeti saytın sağ tərəfində yerləşdirilib və hörmətli ziyarətçilərimiz üçün burada müəyyən bir təlimat verilib. Lakin mənə verilən suallara əsasən belə nəticəyə gəlirəm ki, hələ ki bizim ziyarətçilərimizin böyük əksəriyyəti sayta abunə olmaq prosesində çətinlik çəkirlər və sonrakı mərhələdə bu əməliyyatı təsdiqləyə bilmirlər. Ümumiyyətlə, sayta abunə olduqdan sonrakı mərhələdə sizə göndərilən şifrə vasitəsilə siz saytımızda mövcud olan bir sıra dərsliklərə çox rahatlıqla baxa biləcəksiniz və həmçinin də yeni video dərsliklərə abunə olmaq üçün sayta abunə ol hissəsindən istifadə etməyiniz tövsiyə olunur. Abunə olmaq üçün ziyarətçidən iki şey tələb olunur. Birinci, mövcud olan e-mail adresinin təyin olunması, ikinci onun adının. E-mail adresi dedikdə siz müxtəlif e-mail xidməti göstərən saytlardan qeydiyyatdan keçib çox asanlıqla elektron poçt yarada bilərsiniz. Əgər bu prosesdə sizin çətinliyiniz varsa, onda bizim saytımızda bu video dərsliklər təmənnasız və demək olar ki, şifrəsiz yayımlanılır və bu video dərsliklərdən istifadə edib siz Yandex.ru və həmçinin Gmail.com kimi məşhur xidmətlər, yəni e-mail xidmətləri göstərən saytlardan qeydiyyatdan keçib özünüzə elektron poçt yarada bilərsiniz. Əgər bütün bunların hamısı sizdə qaydasındadırsa, onda sayta abunə ol hissəsinin necə həyata keçirilməsini mən sizə izah etmək istəyirəm. Nümunə kimi mən hər hansı bir elektron poçt ünvanını götürmüşəm və e-mailiniz yazılan sahəyə həmin elektron poçt ünvanını daxil edirəm. Proses daxil olunarkən diqqət olunmalıdır ki, hökmən buradakı mərhələdə elektron poçt ünvanının düz yazılsın. Bizdə belə yazıldı, nümunə 2013, ət işarəsi, boksaz. Təbii ki, mən yeni başlayan ziyarətçilərə özümü tutur, deyirəm ki, elektron poçt daxil olunarkən elektron poçtun yazılış qaydasına düzgün əməl olunmalıdır. Ət işarəsinin solunda və sağında nöqtə, virgül, nida, apostrof kimi işarələr qoyulmamalıdır. Həmçinin də hansı elektron poçt xidmətində siz onu yaratmışsınızsa, ət işarəsinin sağ tərəfində həmin elektron poçt xidmətinin rəsmi ünvanı düzgün qeyd olunmalıdır. Adın sahəsində isə siz öz adınızı daxil edirsiniz. Tövsiyə edirəm ki, bu öz adınız olsa daha yaxşı olur. Çünki növbəti mərhələdə mənim tərəfimdən müraciət məktubunda sizin öz adınız qeyd olunacaq. Mən nümunə olaraq öz adını yazıram. Təbii ki, burada Azərbaycanca, Rusça və İngiliscə yazıla bilər. Mən İngiliscə daxil edəcəm və daxil etdikdən sonraki mərhələdə abunə ol düyməsinin sıxılması gərəklidir və bu abunə ol düyməsini sıxmaqla biz növbəti mərhələyə keçid almış oluruq və bu mərhələdə artıq bizim göstərdiyimiz elektron poçt ünvanına yeni bir məktub göndərilir və həmin məktubda təsdiq etmək üçün link verilir. Təbii ki, bu səhifə bizə artıq lazımdır, bunu bağlayırıq və yenidən elektron poçt ünvanımıza keçid alırıq. Gələnlər qovluğuna müraciət edirik. Əgər gələnlər qovluğunda heç bir məktub görmürsünüzsə, buna qüssələnməyə dəyməz. Sadəcə, yenilə abunəlik düyməsini sıxmaq lazımdır və bir neçə saniyədən sonra görəcəksiniz ki, gələnlər qovluğunda adım qeyd olunan və yaxud da sizin adınız qeyd olunan elektron poçtu görəcəksiniz və bunu oxumağınız gərəklidir. Təbii ki, əgər siz rus dilini daha mükəmməl bilirsinizsə, buradakı sözləri rahatlıqla oxuya bilərsiniz. Burada əsas vacib olan link bu linkdir. Bu link əməliyyatın təsdiqi üçün vacib şərtlərdən biridir ki, növbəti məktubum artıq unikal şifrə ilə bağlı olacaq və bu linki təsdiqlənmək üçün sadəcə üzərində sol düyməni vurmağınız kifayətdir. Mən üzərində sol düyməni sıxıram və beləliklə növbəti aktivizasiya e-mail adlanan xüsusi bir məktubu biz görürük və burada qeyd olunmuş Şahid Qadirov bu uspeşn.biz-in avrobranını rastlıqdır. Əgər bu mesajı siz öz səyahınızda görürsünüzsə, deməli siz artıq abunə oldunuz və növbəti məktubun mənim tərəfindən göndərilməsini sadəcə gözləmək lazımdır. Mən yenidən əsas səhifəyə qayıdıram və gələnlər qovluğuna yenidən müraciət edirəm və görürəm ki, gələnlər qovluğunda yeni bir məktub yazılıb və bu məktubda artıq məktub mənə ünvanlanıb, Şahid Qədirov və bu hissədə isə biz artıq qeyd olunur. Hörmətli abunəçi, saytımıza üzv olduğunuz üçün sizə təşəkkür edirik. Artıq saytdakı məlumatlara
video dərslərinə baxmaq üçün siz unikal şifrə əldə etdiniz. Zəhmət olmasa şifrənizi saytdakı mövzu sahəyə daxil edin. Təbii ki, şifrə burada göstərilib və qırmızı rəngdə verilib. Həmin şifrənin siz seçib surətini çıxarda bilərsiniz. Bunun üçün üzərində sağ düyməni sıxın. Kopirovat deyilən səhvi seçin. Təbii ki, bunu klaviaturalarda yerinə yetirmək olar. Və sonraki mərhələdə siz mənim saytıma daxil ola bilərsiniz və lazım olan sahə video dərsliyə baxmaq üçün siz həmin şifrəni bura daxil etməli olacaqsınız. Daxil etmək üçün həmin şifrəni yerləşdirmək lazımdır. Sağ düyməni sıxıb start səhvini seçirik, yəni yerləşdir səhvini və göndər düyməsini sıxırıq. Beləliklə, saytımızda lazım olan video dərslikləri artıq sizlər üçün aktivləşdi və gördüyünüz kimi həmin video dərsin siz artıq formasını görmüş olursunuz. Beləliklə, abunə olmaq prosesi sona yetdi. Düşünürəm ki, bu video dərsliyim yeni ziyarətçilərin üçün faydalı olacaq və tövsiyə edərdim ki, sayta abunə olmamışdan qabaq ilk növbədə bu video dərsliyimi diqqətlə izləsinlər. Çünki bəzi problemlər yaşana bilər. Məsəl üçün, siz e-mail adresini təkrar daxil etsəniz, təbii ki, sizin elektron poçt ünvanınıza məktub göndərilməyəcək. Bir şey də qeyd edim ki, ola bilsin ki, bu məktub sizdə gələnlər qovluğuna deyil, məsəl üçün, bu ikinci məktubun gələnlər qovluğuna deyil, hər hansı bir spam qovluğuna düşə bilər. Odur ki, qəm etməyə dəyməz, bu virus xarakterli məktub deyil. Sadəcə, bəzi e-mail xidməti göstərən şirkətlər, servislər, bu tipli məktublar, yəni avtomatik göndərilən məktubların bir çoxunu spam kimi qəbul edir. Burada sadəcə linkləri söndürür. Əgər linklər söndürülübsə, deyək ki, məsələn, birinci göndərilən məktubdakı hər hansı bir linki, deyək ki, siz bu şəkildə görmürsünüzsə, yəni göy rəngdə görmürsünüzsə, sadəcə adi yazı qaydasında görürsünüzsə, onu da sadəcə nə etməlisiniz? Həmin linkin surətini çıxartırsınız, onun kopyalayırsınız, yəni kopyalayırsınız və browserinizin URL ünvanında həmin linki yerləşdirib və enter düyməsini sıxırsınız. Beləliklə, həmin ünvana keçid alacaq və növbəti məktub sizə gələcək. Bunu da dedim ona görə ki, bəzi istifadəçilərimiz, ziyarətçilərimiz spam qovluğuna düşən məktubların bir çoxunu silirlər. Odur ki, abunəçilik prosesi təsdiqlənmir və növbəti mərhələdə siz məktubu görmürsünüz. Yeni video dərslərdə görüşənə dək özünüzə yaxşı baxın, sağ olun.